Dostlar, hər vaxtınız xeyir. Bu videoda Bank of Baku kartlarının hesabının artırılmasını göstereceğim. Yəni Bank of Baku'ya məxsus kartlara mədaxil haqqında danışacağım. Bunun için ödeme terminallarına yaxınlaşmaq lazımdır. Mən hal-hazırda emanat ödeme terminalında mədaxil etmişim. Onun videosunu çekirəm. Bu hissedən bank xidmətləri seçilir. Daha sonra Bank of Baku seçilir. Növbəti açılan pəncərədə kart hesabına mədaxil bölməsi seçilir. Ve növbəti pəncərədə müştəri kodumuzu daxil etməyimizi xahiş edir. Müştəri kodu haqqında bir önceki videoda izah etmişdim. Sağ yuxarı üçüncüdən i butonundan izləyə bilərsiniz. Müştəri kodunun əldə olunması. Müştəri kodumuzu daxil edirik. Müştəri kodunu daxil etdikdən sonra doğum tarixini qeyd etmək lazımdır. Uyğun olaraq gün, ay və il. Daha sonra irəli düyməsini sıxırıq, gözləyirik və sonuncu mərhələdə əskinazları daxil edirik. Bank of Baku'ya məxsus kartlara mədaxil etmək üçün milyon və emanat terminallarına yaxınlaşmaq lazımdır. Milyon və emanat terminallarından kart üzrə gündəlik 200 AZN məbləğinə qədər komissiyasız 200 AZN-dən yuxarı 0,5 minimum 1 manat komissiya tutulur. Əgər ümumiyyətlə komissiyasız yükləmək istəyirsinizsə, Bank of Baku'nun kaşinlərindən və ya kassadan mədaxil edə bilərsiniz. Təkrar edirəm, milyon və emanat terminallarından sadəcə gündəlik 200 manatı dək komissiyasız olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm, sağ olun, salamat qalın.